Araya kim müsahibəsi buna görə yayımlanmadı. Erməni ekspertdən sensasiya. Erməni ekspert Artur Ambarsumyan Bacıda həbsdə olan separatçı Araya Kartunyannın müsahibəsinin yayımlanmaması barədə sensasiyon iddia səsləndirib. Yeni Pressaz Global İnfoaza istinadən xəbər verir ki, o bunu Ermənistan hakimiyyətinin hansısa güzəştə getməsi ilə əlaqələndirib. Anbarsumyan fikrincə, rəsmi İravan Arayikin müsahibədəki etiraflarının beynəxə qaləmə yayılmasından Ermənistana problem yaratmasından ehtiyat edib və hansısa güzəştlərə gedib. Əvəzində isə Bakıdan Arayik müsahibəsinin yayımlanmamasını xahiş edib. Qeyd etdək ki, Artur Anbarsumyanın bu iddiası bəzi erməni ekspertlər tərəfindən təkzib edilib. Xatırladaq ki, Qarabağda ləğv edilmiş separatçı rejimin başçısı Arutunyanın Az TV-yə müsahibəsinin martın 28-də yayımlanacağı açıqlanmışdır. Lakin ötən gün sözü gedən müsahibə efirə getməyib.